Azərbaycan ordusunun əks-hücum əməliyyatı zamanı könüllü olaraq döyüşlərə atılan qəhrəmanlarımızdan biri də Salih Əliyev idi. Ürəyi vətənlə, torpaqla döyünən 28 yaşlı Salihin evdəkilərdən xəbərsiz könüllü olaraq döyüşlərə atılması təsadüfi deyildi. Uşaqlıqdan döyüş filmlərinə baxırdı, hərbiçi olmaq istəyirdi. Amma ailəsinin təkidi ilə başqa ixtisası seçməli olmuşdu. İllər keçsə də görünür, hərbiyə olan sevgisi seçdiyi peşəsini üstələdi. General Polad Həşimovun şəhid olması Salihin içindəki arzuları daha da alovlandırdı. Hərbiçi ola bilməsə də əskər oldu. Bu vətənin, bu torpağın əskəri. Qazaqda çəkib əskərliyim. Həmişə şəkillər çəkdirəndə deyirdim ki, buna şəkillər elə bir müharibəyə gitsən deyir, tarixdir. Bunlar hamısı lazım olacaq. Çağırış gəldi səhər tezdən. Mən onu yuxudan oyatdım ki, çağırırlar. Demədi ki, önülüyəm, deyir, atıcı kimi aparırlar. Narahat olum, 3-4 günə qaydacaq. Neçə gün bu döyüşdə olub, neçə gün orada buluşublar, heç birisini bizə deməyib. Ancaq deyəndə, soruşanda deyirdi ki, pirişküldəyəm, pirişküldəyəm. Dedim, ta deyirin, sən kurorta getmirsən, geçsən Cəbələzadda döyüsən. Dedi, yox, biz təlimə gedirik, biz döyüşəcə də getmirik. Ölən gününə kimi mənə demədi ki, mən döyüşə gedirəm. Övladları ilə qürur duyan valideynləri bildirdilər ki, Polad Həşimov Salihə nümunə olduğu kimi, Salihin də başqalarına nümunə olacağını əminik. Çünki bizim böyük təsəllimiz var. Onların sayəsində 30 il əsirlikdə olan Qarabağ işğaldan azad olundu. Əslən Füzulidən olan şəhidimiz görmədiyi nənə-baba yurdu barədə valideynlərinə tez-tez sual verirdi. Maraqlanırdı. Deyirdi ki, alınanda Allah qoysa, gedib görərsən. Da bizim tək Füzulini yox, bütün Qarabağı. Bunda qismət olmaq. Fəxr edirəm ki, belə oğul böyülmüşəm. Bəlkə də torpağa bağlılıqdan idi. Salihin Cəbrayildə başlayan döyüş yolu Füzulidə sona çatdı. Çox qısa olsa da şərəfli oldu. Amma Füzulinin işğaldan azad edilməsinin müjdəsini doğmalarına o verə bilmədi. Öz xəbəri daha tez çatdı ailəsinə. 6-nın yarısında da olurdu. Mən ona zəng eləyəndə bunun telefonu açıldı. Açıldı, amma bu cavab vermədi. Gördüm, səs-küy var. Kimsə telefonu indi açdı mı nəsə, səs-küy. Elə onlar o momentdə də vurulmuşdur. Ondan sonra yenə yığdım, şey olmaz, zək çatmadı. Axşam saat 9-da, 8-9 arası olardı bu qardaşı Tural mənə zəng elədi ki, yaralanıb, gördük ki, növcə şəhiddir. Münamiyyət düşmüşdü. Buradan başından buradan girib, buradan da çıxmışdı arxada. Günlər hamımız başımız dik durur. Sağ olsun, şəhid anasının qanasının qarşısında hamımız baş əyirik, ataların qarşısında baş əyirik. Allah onlara can sağlığı versin ki, elə evlatlar verirlər. Biz o vətənimizin bugünkü günündə əyusda durmağımızda, bütün torpaqlarımızın alınmasında və onların qanı tökülən hər bir torpaq üzərində gəziriksə də onlar həmişə alınmalıyıq, onlar həmişə yaşayırlar. Beləliklə, 2783 şəhiddən biri oldu Salih. Adına layiq əməli Salih əməlləri ilə yaddaşlara həkk olunub ürəklərə köçdü. Bax, beləcə dastan oldu dillərdə. Qalib xalqın qalib övladları tarixə yazdırdılar adlarını.